Quba rayonun mərkəzində bir neçə kilometr yaxınlıqda yerləşən Vladimirovka kəndində evlərin bəzilərinə qaz çəkilməyib. Məhəllələrin birində qaz var, digərində isə yox. Bu vəziyyət də sakinlər arasında haqlı narazılığa səbəb olub. Azərqaz Təsalat Birliyinə. Bax burada baxsaq görəcəksiniz. Deməli, Quba rayonu icra hakimiyyətinə bax. Burada dəfələrlə müraciət olunub. Deməli, Anatoli Xaimoviçlə bizim görüşümüzdən sonra o Milli Məclisdə məsələ qaldırıb. Burada Məhiyyətdin şəhid ailəsi var. Məhiyyətdinin adından birbaşa məktub ünvanlanır. Sakinlər aidiyyəti qurumların hamısına dəfələrlə müraciət ediblər. Təəssüf ki, şikayətlər nəticəsiz qalıb. Ayrı-ayrılıqda hamısı göstərilmişdir. Bunlar ərizələr əhali arasında yazılıb, qol çəkdirilib, göndərilib. Vladimirovka kəndində minə yaxın ev var, ancaq 360 evdə hələ də qaz xətləri çəkilməyib. Min sakin qazsız qalıb. Onlar qızınmaq üçün meyvə ağaclarını kəsməyə məcbur qalıblar. Babaya Fazil Şahbaloğlu. 2012-ci ildən rəsmi qaydada bizim yaşadığımız ərazidə qaz olması ilə bağlı rəsmi məlumatlar var, rəsmi məktublar var. Buna baxmayaraq, bir neçə dəfə rəsmi qaydada məktublarla müraciət olunub. Deməli, elə bir təşkilat, deməli, bu təsərrüfatla bağlı, qazla bağlı bütün təşkilatlara, rayon, sonra regional və hətta Azərqaz İstehsala Birliyinə Ruslan müəllimin qəbulunda olduq biz. 2012-ci ildən bu dövrə qədər hər ildə bizə bir bahanələrlə deyiblər ki, gələn il üçün iqtisadi inkişaf proqramı çərçivəsində dövlət səviyyəsində hər hansı bir vəsaitin ayrılması, yəni bu yollarla bizi aldadıblar. Qasımov Cəbrəl Yusufoğlu, deməli, biz bu masivdə şəxsən mən və mənim qonşularım 1993-cü ildən yaşayır. Biz 30 ildir. Deməli, 15 ildir ki, şəxsən mən bu cəmaat adından dəfələrlə, Sokara, Azərqaz İstehsalat Birliyinə, şəxsən Ruslan Əliyev cənablarına məktub yazmışıq. Bu da məktublarımızın cavabları və eynilə eyni cavab gəlir ki, maliyyə vəsaiti ayrıldıqdan sonra çəkiləcəkdir. Şəxsən mən və bir neçə yoldaş 2001-ci ildə Ruslan müəllim qəbulundə oldu. Və o söz verildi ki, 1-2 ilə qaz çəkiləcək. Düzdür, ana xət çəkildi yer altı, şqaf qoyuldu, qaz xətinə qaz buraxılmadı. Ki, növbəti ildə küçələrə mərhələ-mərhələ qaz çəkiləcəkdir. Üstündən 2 il, 3 il keçməsinə baxmayaraq, yəni bu vaxta qədər iş başlanılıyor. Dəfələrlə biz zon özrə Azər müəllim qəbulunda, Gülyar müəllim, hansı ki xızıdan bu yana rəhbərliyə edir, baş mühəndisin qəbulundə olmuşuq. Hər ay demək olar zəng edirik. Cavab eyni, maliyyə vəsaiti olmadığı üçün növbəti ilə salınır. Axı, bu növbəti ilə nə qədər olar? Azərbaycan Respublikası 30 ildir mən yaşayıram, 15 ildir gözləyirəm. Kənd sakinləri 2005-ci ildən bu yana həm şifahi, həm də rəsmi şəkildə Azərqaza məktublar ünvanlayıblar. Qabilov Cəbrayıl Novruzov. Neçə ildir qadınca? Mən haradasa 94-cü ildən bu məhəllədə yaşayacağım. İndi deyirlər ki, bura təzə masivdir, amma təzə masiv zad deyil. Bura çoxdan bina olan insanlar var. Yəni, biri də mənə. Neçə illərdir biz şikayət eləmişik. İstəyir yerli təşkilata, istəyir Bakıya, istəyir rayon icra hakimin yanında şəxsən 2 dəfə mən olmuşam. Qazla əlaqədə. Aldatırlar ki, gec. Yeni ildə Allah qoysa yeni il qazını keçirəcəksiniz. Hələ bir 3 il bundan qabaq olub bu söhbət. Amma elə aldatırlar ki bizi. Sonra baxıb görürük ki biz doğrudan da 30 ildir bizi aldatırlar. Mən şəxsən 2 dəfə vitse-prezidentə, birinci xanıma, bir dəfə də şəxsən prezidentin özünün saytına məktubla müraciət eləmişik. Bu bizim məmurlarımız ümumiyyətlə izolyasiya yaratırlar hakimiyyətlə vətəndaş arasında. Yəni bizim şikayətimiz ora çatmır. Biz istəyərdik ki, biz buradan müraciət edirik prezidentimizə. Xahiş edirik. Burada yaşayanların əksər faizi imkansız insanlar. İnanırım, mən, misal üçün, məndə 12 baş ailə var bu dəqiqə. Heç kim dövlət işində işləmir.
Birce təqaüd alan mənim evdir. Əksər faizi hələdir. Yəni bu məhəllədən heç üst-üstə 10 nəfər dövlət içində işləyən yox. Odun alırsın. Odun bu dəqiqə, mən sənə deyim də, bu deyə cəmaat hamısı bilir, 600 manata başa gəlir, haradasa bir 5 kub odun. Nə qədər o, heç olmasa 3 maşın odun lazımdır, qışı çıxarmaq üçün. O da ki, yəni bizim imkanım, maddi imkanımız yox buna da. Əhmədov sabit, Əhmədov. Bu əhali burada düzdür, yığılıb burada əhali nəysər etdir. Qarşıra gedir. Hörmətli prezidentimiz, bu dövlət rəhbərləri, hamısı, bunlar bilir ki, bu cəmaat burada imkansızdır. Əgər bu deyir ki, təbii sərvətləri qoruyaq, təbii sərvətləri qorumaq üçün biz bu 350 ev əhali nəyətlə təmin olunmaq yanacaqlar. Bu yanacaq meşə dairəsindən burada limit yoxdur, geçə alsınlar. Bəs bu odluğu, bu yanacaq, bunlar haradan götürürlər. Yer əhalidir burada yanacaqla nəyətlə burada təmin olunur? Nəyətlə təmin olunur? Nəsiz suabıza cavab verir. Onlar bu yerini bağlarından sən, çöksünlər, obursunlar, çox çağırsınız getir. Bəli, meyvə ağaclarını kesib yandırırlar. Hətta deyiriz bu bağlarının imkansızlığı da. Əhalinin əksəriyyəti burada imkansız şəraitdə yaşayır. Burada qaz çəkilməsin, bunlar nə qədər məsafə var ki bu, burada? Bu 50 metr, 100 metr məsafə yoxdur bu məhəllə ilə bu məhəllənin arasında. Bunu xahiş edir sizlər, bu əlaqədə təşkilatlar. Hörmətli prezident bütün əhaliyə müraciət edir ki, əhali travdan yaşamalıdır, qazda təmin olmalıdır. Və bu işğal olmuş ərazilərin azad olunmasında bəs bu cəmaatın uşaqları iştirak edəmir. Burada məmur adamların uşaqları iştirak edəmir. Mən şəxsən məhv məlumdan, geçsin xarə gedir, mən onları məhzubət edin gedib. Hamısı gedənlər kəsib üçün uşaqlardır, bunlar da hamısı kəsib ailələrdir. Yəni pul yığısı, pul yığmaq da dövlət bunu tələb edir, yox. Sakinlər deyir ki, belə davam edəcəyi təqdirdə kənddə meyvə ağacları qalmayacaq. Azərqazdan isə bildirirlər ki, məsələ həllini tapacaq. Ağa ev Kemal Seyidməmədə olur. Vallahi dərdiyi dalır. Dərdimiz o ki, bu dəqə vətəndaşlar dedilər, yəni qazımız yoxdur. Gelib ki, bu təzə yaşayış masasıdır. Fakt olaraq dedindir, qədər sözlüdür, mənim dedindir, bu təzə yaşayış masasıdır deyil. Mən düzdür, biraz geri gəlmişəm. Yəni, yaşadığım 15-ci. Məndən qaba yaşanlar olur. Qaz yoxdur. Mən gördüm, mən köçdüyüm. Cəmaat nə yandırır? Bağın odunları, bağın şala odun. Bu da ekologiyaya ziyan. Mənim oğlum antiterror əməliyyatında qazi olub, yaralanıb, ağır vəziyyətdədir. Bu dəqə hələ hazırdır. Aynı 20-sindən papağın qospitalda yatır. Bu dəqədir. Bu dəqə həkimdən danışdım. Hələ ki, özünə tam gələ bilmir. Yəni, sağ olur ki, qalpə yaraları, yanıqlar, travma, konfuziya. Hamısı diaqnozları əlindədir. Yəni, sadəcə olaraq bu yerli məmurların bizə... Biganəliyi. Biganəliyi. Bəli, biganəliyi. Bilal ağa, və vəziyyətimiz budur da, 30 ildir. Düzdür, mən özüm atam qıra aşağıda olurlar, özüm burada olam. 10 il var. Özüm qaziyəm, 3-cü qrup əli. Oğlum da veteran müharibə işləsi, 44 günlük müharibə işləsi veterandır. Və vəziyyətimiz budur. Var. 10 ildir, özüm burada tezə köçmüşəm, 10 ildir. Yandırıram. Bağ vələkimiş, bağ vəziyyətimiz budur. Oduna pul çatdıra bilirsiniz? Xeyr, xeyr, deyək ki, çatırsaydım deyələ. Yandırdım. Onu da xatırladaq ki, kənddə 1000-ə yaxın ev var. 360 evdə isə 30 ildir təbii qaz yoxdur. Biz məsələni diqqətdə saxlayacaq. Emin Kərimov, Cəmil İsayev, Səs TV, Quba.